dünyanın məşhur Euronews kanalı bizim folklor mahnılarımız eləcə də milli rəqslərimizdən ibarət maraqlı bir sujet hazırlayıb. Bax elə sujetdə ümumiyyətlə Azərbaycan rəqslərinin Azərbaycan mədəniyyətində necə böyük rol tutmasından danışılıb. Aslında biz elə bu haqda dünən danışdıq, elə tamaşaçılarımızı məlumatlandırdıq. Yəqin Euronews kanalının izləyiciləri də bunu görüblər. Amma görməmişiksə, indi elə ekran vasitəsilə biz bunu izləyəcəyik Azərbaycan televiziyasında teleserdir. Euronews bizim rəqslərini görür musibimizə. Necə cür yer ayırıb, baxaq. Dünyaca məşhur rəqslərimizin sorağı bu dəfə Euronews kanalından gəldi. Belə ki, kanalda yayımlanan sujetdə qeyd olunur ki, Azərbaycanın folklor mahnıları xoreografiya ilə birləşərək milli rəqsləri təşkil edir. Azərbaycan xalq rəqsinin mənşəyi yüzillərlə yaşı olan tarixə gedib çıxır. Zərifliyi və atletik hərəkətləri böyük harmoniya ilə birləşdirən rəqslər üslubca dərin fərqlərə malikdir. Azərbaycan Dövlət Rəqs Ansamblının bədii rəhbəri xalq artisti Rüfət Xəlilzadə onlara milli rəqslərimizin bütün incəliklərini sadəcə şifahi şəkildə deyil, əyani olaraq da nümayiş etdirməyə çalışdıqlarını deyir. Bizim əsas qayəmiz Azərbaycan xalq rəqsinin bütün zənginliyini Euronews kanalının vasitəsi ilə Avropa tamaşaçılarına Azərbaycanın qədim tarixini, gözəl folklorunu, gözəl rəqslərini, musiqilərini, milli qiyimlərini çatdırmaq idi və biz həmin o verilişdə mənim Azərbaycan suitasını xanımlarla, kişilərlə bir yerdə ifa olunan suitanı ifa etdik. Xüsusən Azərbaycanın qədim rəqslərindən biri olan, bizim 24 Oğuz boyundan biri olan, qayılara xas olan qaytağı rəqsini ifa etdik. Bir rəqsi ümumi ərsəyə gətirmək üçün biz repetitorların vəzifəsi odur ki, o rəqsin xırda-xırda olaraq təmizlik işinə məşğul oluruq ki, gəlib o rəqsi ümumi şəkildə ortaya nəsə çıxarılsın. Euronews kanalında nümayiş olunan reportajda Azərbaycan xanımının rəqslərinin izahını Sayina Əhmədova verib. Onun sözlərinə görə bu çəkiliş onlar üçün də olduqca yadda qalan keçib. Onlar bizim rəqslərimizin incəliyi ilə maraqlanırdılar. Rəqslərimizdəki çətin elementlərdən, kişilərin çətin elementlərindən, xanımların çətin elementlərindən, xanımlarda hansı hərəkətlər var ki, öz çətinliyi ilə seçilir. Məsələn, bizdə toy rəqsində biz xanımlar əllərində stəkanlar, stəkanın da içi şərbətlə dolu olur. Burada məqsəd odur ki, rəqs edərkən, stəkanın içindəki şərbət dağılmamalıdır. O qədər gözəl, o qədər zərif, ağır yana hərəkət etməlisən ki, o stəkanların içindəki şərbət dağılmasın. Telekanal vurğulayıb ki, 1938-ci ildə yaradılan Azərbaycan Dövlət Rəqs Ansamblı hər il dünyanı gəzir. Milli paltar, saç düzümü və bəzəklə bağlı heç bir detal unudulmur. Rəqs rejissorunun vəzifəsi təkcə hərəkətləri deyil, həm də geyimləri nümayiş etdirən maraqlı proqram hazırlamaqdır. Gülnar İlqarqızı, Emin Əhmədov, Telesəhər.